Güc, bacarıq və cəsur ürəyin vəhdəti. O nadir məharətli pilot səmanı fəth edən Şahin idi. Onu özünə məxsus təhsil xətti, bir də səmada göstərdiyi ustalıqla tanıyırdılar. Söhbət hərbi hava qüvvələrinin pilotu, polkovnik leytinant Rəşad Atakişiyevdən gedir. 4 ildir ki, şəhadətə qovuşan qəhrəman pilotun bugün doğum günüdür. O, 1985-ci il yanvar ayının 7-sində Şəmkir rayonunun Qılıncbəyli kəndində anadan olub. Orta təhsilini əla qiymətlərlə bitirən Rəşad, ailə təhsil almaq arzusu ilə Azərbaycan Ailə Hərbi Təyyarəçilik Məktəbini üst tutmuş, 2006-cı ildə həmin məktəbi uçuş mühəndisi ixtisasına yiyələnərək yüksək nəticələrlə başa vurmuşdu. Seçdiyi peşəni daha dərindən öyrənməyə səy göstərərək, polkovnik leytinant hərbi rütbəsinə qədər yüksəlmişdi. O, Azərbaycan ordusunun 100 illiyi ilə bağlı keçirilən paradda, ayrıca Azərbaycan-Türkiyə Hərbi Hava Qüvvələrinin Turac Qartalı deviz altında keçirdiyi birgə taktiki uçuş təlimlərində iştirak edir. 2019-cu il iyul ayının 24-ü saat 22:00 radələrində plana uyğun olaraq gecə vaxtı təlim məşq uçuşları həyata keçirən polkovnik leytinant Rəşad Atakişiyevin idarə etdiyi Azərbaycan Hərbi Hava Qüvvələrinə məxsus MiQ-29 təyyarəsi ilə qəflətən rabitə əlaqəsi kəsilmiş və aviasiya vasitəsi radarlardan itmişdi. Təyyarə Xəzər dənizinə düşür. Qəza nəticəsində təyyarənin pilotu polkovnik leytinant Rəşad Atakişiyev itkin düşür. 20 avqust 2019-cu ildə axtarışlar nəticəsində pilotun nəşi tapılır. 21 avqust tarixində Rəşad Atakişiyevin nəşi 2-ci Fəxri Xiyabanda dəfn edilir. Onun vətənə əmanət iki övladı yadigar qalıb.